Bakıda keçiriləcək BMT-nin iqlim dəyişmələri üzrə tərəflər konfransının 29-cu sessiyasında əsas hədəf Paris razılaşmasının bütün müddəaları üzrə iqlim dəyişikliyi ilə effektiv mübarizə aparılması yollarını müəyyənləşdirməkdən, eləcə də bu istiqamətdə konsensus əldə etməkdən ibarətdir. Təkcə Afrika ölkələri iqlim dəyişikliyi problemi nəticəsində ümumdaxili məhsulun 5%-ə qədər həcmində itkiyə məruz qalır. Bir həqiqət məlumdur ki, iqlim dəyişikliyi nəticəsində insan itkilərinin təsiri digər faktorlarla müqayisədə daha çoxdur. COP29 çərçivəsində iqlim dəyişikliyinin aradan qaldırılmasının maliyyələşdirilməsi məsələsinin həll edilməsi mühüm addım olacaq. Bizim bunun üçün qarşıda 54 günümüz var.